Albaniya hökmdarı Cavanşirin ərəblərə qarşı müttəfiq olduğu dövləti müəyyən edin. Albaniya hökmdarı Cavanşir ərəblərə qarşı Bizans dövləti ilə müttəfiq olmuşdu. Cavab C bəndi. Aşağıdakı xüsusiyyətlərin aid olduğu dövlətləri müəyyən edin. Ərəb mənşəli sülalə tərəfindən əsasının qoyulması, Səlcuqlar tərəfindən Aslahala salınması, Muğan ərazisinin tabi edilməsi. Cavab A bəndi. Rəvvadilər dövləti və Şirvanşahlar dövləti. Daha əvvəl baş vermişdir. Monqolların onun çayı sahilində qurultay çağırması 1206, Ərəb xilafətində Abbasilər sülaləsinin hakimiyyətə gəlməsi 750, Qəznəli dövlətinin süqutu uğraması 1187, Böyük Karlın Roma papası tərəfindən imperator elan edilməsi 800-cü il, Alparslanın Qaraxanlı torpaqlarına yürüş etməsi 1072-ci ilə aiddir. Burada daha əvvəl baş vermiş hadisə B bəndi. Atropatenanın 3-cü əsr tarixi üçün xarakterikdir. Karra döyüşündə iştirak etməsi, Karra döyüşü eramızdan əvvəl 53-cü ildə baş vermişdir. Selevkilərin hücumuna qarşı mübarizə aparması, eramızdan əvvəl 223-cü ildə Selevkilər Atropatena ərazisinə hücum etmişdir. Antoninin qoşunlarının məğlubiyyətə uğradılması, eramızdan əvvəl 36-cı ildə Fraspa döyüşündə Atropatena qoşunları Antoninin qoşunları üzərində qələbə qazanmışdır. Əhalinin Bariaksın başçılığı ilə üsyana qalxması eramızdan əvvəl 327-ci ildə Bariaks Makedoniyalıların özbaşınalığına, zülmünə qarşı üsyana başlamışdır. Sasani dövlətinin tərkibinə qatılması bizim eranın 227-ci ilində Atropatena Sasani dövlətinin tərkibinə qatılmışdır. Cavab D bəndi. 14-cü əsrin 80-ci illərində Toxtamış xanın Azərbaycanı tərk etməsinə səbəb oldu. Qızıl Ordu xanı Canıbəyin vəfat etməsi 14-cü əsrin 50-ci illərinə təsadüf edir. Cəlairi Şeyx Hüveysin Təbrizə daxil olması 1359. Toxtamış xanın hülakilərin müqamətinə rast gəlməsi əslində Toxtamış xanın hakimiyyəti dövründə hülakilər dövləti artıq yox idi. Terek çayı sahində Qızıl Ordu qoşunlarının məğlub olması bu isə 1395-ci ildə baş vermişdir. Əmir Teymur 1386-cı ildə yürüşə başlaması ilə Toxtamış xan Azərbaycanı tərk etmişdir. Sualın cavabı D bəndi. Səbəb-nəticə əlaqələrinin doğru verildiyi bəndi müəyyən edin. Hüseyin Bayqaranın varislərinin Şah 1-ci İsmailə sığınması, Şeybanilərlə Səfəvlə arasında müharibənin baş verməsi, Kürşadın başçılığı ilə türklərin üsyana qalxması 639-cı ildə baş vermişdir. Göytürk dövlətinin iki hissəyə parçalanması isə 588-ci ildə baş vermişdir. Qəznənlərin Dəndənikan döyüşündə məğlub olması, Xorasanın bütünlükdə Səlcuqların hakimiyyəti altına düşməsi, Əmir Teymuru Dehli Sultanlığını tabi etməsi 1398, Xələzlər sülaləsi isə 1290-1320-ci illərdə hakimiyyətdə olmuşdur. Ona görə də Əmir Teymurun Dehli Sultanlığına yürüşü zamanı Xələzlər sülaləsi hakimiyyətdə deyildi. Böyük xaqanın maniçiliyi qəbul etməsi, Uyğur türklərinin döyüş ruhunun aşağı düşməsi. Cavab A bəndi. Eylervin diagramına əsasən uyğunluğu müəyyən edin. Hülakilər, Cəlairilər, Qaraqoyunlar. Əsəd döyüşündə məğlub olması, Cəlairilər. Azərbaycanda Teymurların hakimiyyətinə son qoyması, Qaraqoyunlular. 14-cü əsrin əvvəllərində kəndləri öz yaşayış yerlərinə təhkim olunması, Hülakilər. Marağa şəhərinin paytaxta çevrilməsi, Hülakilər. Şirvanşahlar dövlətinin tabi edilməsi hər üçünə aiddir. Deməli, cavab 1CD, 2A, 3B, 4Y, E bəndi. Siklopik tikililərə aid deyil. Siklopik tikililər son tunç dövr və ilk dəmir dövründə inşa edilməyə başlanmışdır. Əhalinin oturaq həyata keçməsi isə neolit dövrünə aiddir. Deməli, siklopik tikililərə aid deyil, əhalinin oturaq həyata keçməsinə imkan yaranmışdır. Cavab D bəndi. Məntiqə ardıcılığı tamamlayın. İngiltərə kralının özünün papanın vasalı elan etməsi, iri feodallar, cəngavərlər və şəhərlərin üsyana qalxması, burada 13-cü əsrdə baş vermiş hadisələr,
öz əksini tapmışdır və iri feodallar cəngavərlər şəhərlə 1215-ci ildə üsyana qalxmışdır. İngiltərədə Tudorlar sülaləsinin hakimiyyətin bərqərar olması isə 1485-ci ilə aiddir. Başdatlar adlanan məclisin çağırılması isə 1302-ci ildə Fransaya aiddir. Al-Qızılgül və Al-Qızılgül müharibəsinin baş verməsi 1455 və 85-ci illərə aiddir. İngiltərə kralının 3-cü xasri yürüşündə iştirak etməkdən imtina etməsi, 3-cü xasri yürüşü isə 12-ci əsrdə baş vermişdir. Deməli, iri feodallar, cəngavərlər və şəhərlərin üsyana qalxması ilə İngiltərə kralı böyük azadlıqlar xartiyasını imzalamağa məcbur qalmışdır. Cavab B bəndi. Xəritədə işarələnmiş dövlətə aid fikirləri müəyyən edin. Xəritədə Şəddadilər dövlətinin ərazisi işarələnmişdir. Məzyədilər dövləti kimi tanınmışdır, Şirvanşahlar dövləti. Beyləqanda baş vermiş qiyama qarşı Slavyanları köməyə çağırmışdır, Şəddadi hökmdarı. Səlcuq dövləti ilə müqavilə imzalamışdır, Şəddadi hökmdarı. Alparslan tərəfindən süqutu uğradılmışdır, Rəvvadilər dövləti. Şirvanşahlar dövləti ilə qohumluq əlaqəsi saxlamışdır, Şəddadi hökmdarı. Cavab 2, 3, 5, C bəndi. İraq Səlcuq Sultanı Mahmudun Şirvana yürüşü nəticəsində İraq Səlcuq Sultanı Mahmud Şirvana 1123-cü ildə hücum etmişdir. Şirvanşahlar dövləti Səlcuqlardan asılı hala düşmüşdü 1066-cı ildə. Azərbaycan bütövlükdə Səlcuq İmperiyasının tərkibinə qatılmışdı. Səlcuq hökmdarı Alparslanın hücumu nəticəsində Yəni 1066-cı ildə. Şirvanşah 3-cü Mənüçöhr 1-ci Axistanla əvəz edilmişdi. 1160-cı ildə 3-cü Mənüçöhrün vəfatından sonra Şirvanşah hökmdarı 1-ci Axistan hakimiyyətə gəlmişdi. Şirvanda Kəsranilər sülaləsinin hakimiyyətinə son qoyuldu. 1382-ci ildə xalq üsyanı nəticəsində Kəsranilər sülaləsinin hakimiyyətinə son qoyulmuşdur. Cavab E bəndi. Səlcuq qoşunları məğlub olub geri çəkilmişdir. İmperator Justinian işğalçılıq siyasətinə Şimali Afrikadakı Vandal krallığının tutulması ilə başladı. Daha sonra İtaliyadakı Oskot krallığı və İspaniyanın cənub-şərq ərazilərini ələ keçirdi. Justinianın hakimiyyətinin sonuna dək imperiyanın ərazisi iki dəfə artdı. İmperator Justinianın işğalçılıq siyasətindəki əsas məqsədi müəyyən edin. Cavab C bəndi. Qədim Roma imperiyasının sərhədlərini bərpa etmək. Uyğunluq gözlənilmişdir. Şirvanşah 1-ci İbrahim Kürçay sahilində məğlubiyyətə uğratmışdı. Teymuriləri, Qaraqoyunları deyil, əslində Kürçay sahilində 1-ci İbrahim Qaraqoyunları məğlub olmuşdu. Bəndərin başçılığı ilə üsyan baş vermişdi Monqollara qarşı deyil, Xarəzmşah cəlalətinə qarşı baş vermişdi Gəncədə. Haşimlər sülaləsi tərəfindən idarə olunmuşdu Dərbənd əmirliyi, əslində Dərbil əmirliyi deyil, Dərbənd əmirliyi. Haşimlər sülaləsi tərəfindən idarə olunmuşdu. Aranı İqta kimi Şəmsəddin Eldənizə bağışlamışdı. İkinci Toğrul deyil, Sultan Məsud bağışlamışdır. Cavab B bəndi. Hülakilər dövlətinə son qoymuşdu Qızıl Ordu dövləti. Məzyədilər sülaləsindən fərqli olaraq Kəsranilər sülaləsinin hakimiyyəti dövründə Şirvanşahlar dövləti Slavyanların hücumlarına məruz qalmışdı. Hər iki sülalə Slavyanların hücumlarına qarşı mübarizə aparmışdı müxtəlif illərdə. Məsələn, Məzyədilər 910-cu ildə, Kəsranilər 1175-ci illərdə Slavyanların hücumlarına qarşı mübarizə aparmışdı. Bərdədə yarım müstəqil feodal dövləti yaratmışdı Məzyədilər. Paytaxt Şamaxı şəhərinə köçürüldü Məzyədilərin hakimiyyəti dövründə. Dərbət əmirliyi ilə hər iki sülalə mübarizə aparmışdı. 988-ci ildə Məzyədilər sülaləsi, 1075-ci ildə Kəsranilər sülaləsi Dərbət əmirliyi ilə mübarizə aparmışdır. Xarəzmşah Cəlaləddin Şirvanı asılaqla salmışdır. Cavab E bəndi. İkinci Ramzesin geniş quruculuq işləri aparmasına şərait yaratmışdır. İkinci Ramzes eramızdan əvvəl 13-cü əsrdə, yəni eramızdan əvvəl 2-ci minillikdə hakimiyyətdə olmuşdu. Aşağı və yuxarı Misirin vahid dövlətlə birləşdirilməsi isə eramızdan əvvəl 4-cü minilliyə aiddir. 2-ci Ramzesin zəngin sərvətləri malik Şimali Suriyanı ələ keçirməsi əslində Şimali Suriya Hitlərin ixtiyarında qaldı. Misirin şimal sərhədlərinin ilk dəfə Fərat çayına dək genişlənməsi,
Bu isə birinci tutmasın hakimiyyəti dövrünə təsadüf edir. İdarə etmə sahəsində canişinlik sisteminin əsasının qoyulması, bu isə Firavun üçüncü tutmasın hakimiyyəti dövrünə təsadüf edir. Sualın cavabı D bəndi. Kadiş müqaviləsindən sonra Misrin iqtisadi cəhətdən inkişaf etməsi. Hülakilər hökmdarı Qazan xanın fəaliyyəti üçün səciyyəvidir. Yerli fiyadalların Monqol əyanlarından asılılığının güclendirilməsi əslində Qazan xan yerli fiyadallara himayə etmişdir. Toxtamış xanın hücumlarına qarşı mübarizə aparılması əslində Toxtamış xanın hakimiyyəti dövründə Hülakilər dövləti mövcud deyildi. Hülakilər dövlətinin paytaxtını Marağa şəhərinə köçürülməsi, belə ki, Hülakilər dövlətinin əsası ilə Marağa şəhərində qoyulmuşdu Hülaki xan tərəfindən. Yerli fiyadallara öz malikanələrinin idarəsi üçün yarlıq paylanılmağa başlanmışdı 1239-cu ildən etibarən. Yerli fiyadallara öz malikanələrinin idarəsi üçün yarlıq paylanılmağa başlanmışdı. Deməli, cavab B bəndi. Köçəri əmirlərin qaldırdıqları qiyamların yatırılması Qazan xanın fəaliyyəti üçün səciyyəvidir. Cədvəldəki hansı hadisələrin yerləri dəyişdirilərsə, xronoloji ardıcılıq düzgün müəyyən edilər. Kalka döyüşünün baş verməsi 1223, Monqol əyanlarının Qara Qorumda qurultay çağırması 1235, İngiltərədə ilk dəfə parlamentin çağırılması 1265, Xaçlıların Konstantinopoldan qovulması 1261, Osmanlıların Gelibolu qalasını ələ keçirməsi 1354-cü ilə aiddir. Burada 3 və 4, 4-cü bənddəki olan hadisələrin yerləri dəyişdirilərsə, xronoloji ardıcılıq düzgün müəyyən edilər. Cavab E bəndi. Manna hökmdarı Aza Durduqqa və Şuandahu şəhərlərində üsyanları yatırdı. Bunu Assuriya hökmdarı 2-ci Sarkon yatırmışdı. Sirdakka şəhərində Assuriya hökmdarı ilə müqavilə imzaladı Manna hökmdarı Ullusunu. İskitlərlə müttəfiqlik münasibəti saxladı Manna hökmdarı Ahşiri. Mannada mərkəzləşdirilmiş dövlətin əsasını qoydu hökmdar İranzu. Sualın cavabı C bəndi. Urartu tərəfinə keçmiş canişinlərlə döyüşdə Manna hökmdarı Aza öldürüldü. Xaçlı yürüşlərinin nəticələri. Avropalılar ilk dəfə kağız və baratla tanış oldular. Xristiyan kilsəsi iki hissəyə parçalandı 1054-cü ildə Xaçlı yürüşündən əvvəl olub bu hadisə. Bizans Aralıq dənizində ticarət üstünlüyünü itirdi. Kilsənin dövlət işlərinə təsiri əslində Xaçlı yürüşlərindən sonra zəifləmişdi, güclənməmişdi. Cavab 1-3 D bəndi. 1-ci İbrahimin Əmin Teymurla ittifaqa üstünlük verməsinin səbəbi Şirvan şahının Kəsranilər sülaləsinin hakimiyyətini qorumaq istəməsi, əslində 1-ci İbrahim Dərmədlər sülaləsinə mənsub idi. Teymurlərin şimaldan Şirvanşahlar dövlətinə hücuma hazırlaşması, əslində Teymurlər cənubdan Şirvanşahlar dövlətinə hücuma hazırlaşırdı. 1-ci İbrahimin Şirvanı Hülakilərin tabiliyinə xilas etməyə çalışması, əslində 1-ci İbrahimin hakimiyyəti dövründə Hülakilər dövləti mövcud deyildi. Şirvanşahların Qaraqoyunlu dövləti ilə mübarizə aparması, Əmir Teymurun yürüşü dövründə Qaraqoyunlu dövləti mövcud deyildi. Cavab B bəndi, Toxtamış xanın Şirvana daha yaxın təhlükə hesab olunması. Əcəmi Əbubəkir oğlunun Naxçıvanda inşa etdiyi memarlıq abidələrinin sırasını tamamlayın. Mömnəxatın türbəsi, Yusif İbn Küseyir türbəsi, cavab E bəndi. Böyük Hun dövləti və Uyğur xaqanlığı üçün oxşar cəhət, Çinin ticarət yollarının nəzarət altına alınması, belə ki, Hun xaqanı, Mete xaqan, Pinçen sazişindən sonra Çinin ticarət yollarını nəzarət altına almışdı. Uyğur xaqanlığı isə Ərəblərlə Çin arasında Talas döyüşündən sonra Çinlilərin məğlubiyyətə uğramasından sonra Mərkəzi Asiyaya gedən ticarət yollarına Uyğurlar nəzarət etmişdir. Tan sülaləsinin himayə olunması, belə ki, Böyük Hun dövləti mövcud olduğu dövrdə Çində Tan sülaləsi deyil, Xan sülaləsi hakimiyyətdə idi. Uyğur xaqanlığının mövcud olduğu dövrdə isə Çində Tan sülaləsi hakimiyyətdə idi. Qərb və şərq hissələrə parçalanmışdı. Uyğur xaqanlığı qərb və şərq hissələrə parçalanmamışdır.
Çin imperatorunu xərac ödəməyə cəlb etmişdir. Deməli, böyük Hun Xaqanı Meti Xaqan Pinçin sazişindən sonra imperatorunu Çin imperatorunu xərac ödəməyə cəlb etmişdir. Uyğur xaqanlığında da Moyunçu Çin imperatorunu hakimiyyətini bərpa etdikdən sonra, bərpa olunmasına kömək etdikdən sonra imperatordan xərac almağa başlamışdır. Tibet tayfaları ilə mübarizə aparması, deməli Meti Xaqan Tibet tayfalarını tabi etmişdir. Uyğur xaqanı Böcü xaqan da deməli Çinin Çinə Tibetlərin hücumlarının qarşısını almışdır. Deməli cavab 1 4 5 A bəndi. Gürcü çarı 4-cü Davidin Şirvanşahlarla müttəfiq olmaqda məqsədləri Dəbil şəhərini Eldənizlərin tabiliyindən xilas etmək. Əslində 4-cü Davidin hakimiyyəti dövründə Eldənizlər dövləti mövcud deyildi. Səlcuq türklərini Cənubi Qafqazdan sıxışdırıb çıxarmaq, yadelli hücumlarına qarşı məziyyətlərin qüvvəsindən istifadə etmək, 4-cü Davidin hakimiyyəti dövründə Şirvanda məziyyətlər sülaləsi deyil, Kəsranilər sülaləsi hakimiyyətdə idi, Azərbaycanın qərb torpaqlarını ələ keçirmək, cavab 2-4. Göstərilənlərə aid olduğu dövləti müəyyən edin, türk mənşəli sülalə tərəfindən dövlət qurulmuşdur, Monqolların hücumlarına qarşı mübarizə aparılmışdır, Xarəzmşah cəlalətinə sığınacaq verilmişdir. Göstərilənlər Dehli Sultanlığına hakimiyyəti dövrünə aiddir. Cavab 2. Xronoloji ardıcılığı müəyyən edin. Monqolların Azərbaycana ikinci yürüşünün başa çatması 1239, Dərbəndlər sülaləsinin hakimiyyətə gəlməsi 1382, Qaraqoyunlarla Teymurlar arasında Herat müqaviləsinin imzalanması 1459, Tiflis Müsəlman Əmirliyinin ləğv olunması 1122-ci ilə aiddir. Burada xronoloji ardıcılıq 4, 1, 2, 3. Əmir Teymurun yürüşlərində iqtisadi məqsədlər paytaxt Herat şəhərini sənətkarlıq və ticarət mərkəzinə çevirmək Əmir Teymurun hakimiyyəti dövründə paytaxt Səmərqənd şəhəri idi. Avropa ölkələri ilə birbaşa ticarət əlaqələri yaratmaq Mərkəzi Asiyanın işğalını başa çatdırmaq bu əslində siyasi məqsəddir. Avropa-Asiya ticarətində Səmərqəndin rolunu artırmaq. Cavab 2-4. Uyğunluğu müəyyən edin. Fəzil İbn Məhəmməd, Qızıl Arslan, Şirvanşah 1-ci Axıstan. Paytaxtı Şamaxıdan Bakıya köçürməsi 1-ci Axıstan. Beyləqanı Şəddadilər dövlətinə birləşdirməsi Fəzil İbn Məhəmməd. Mərkəzi hakimiyyətə qarşı qiyamı yatırmaqda Gürcü çarı 3-cü Georgiyaya kömək etməsi Axıstan, Xudafərin körpüsünün salınması Fəzil İbn Məhəmməd, Həmədan döyüşündə İraq Səlcuq Sultanını məğlub etməsi Qızıl Arslana aiddir. Cavab 1-B-D, 2-E, 3-A-C Dəndənəkan döyüşündə Səlcuqlar Qəznəli ordusunu məğlubiyyətə uğradaraq Mərv şəhərini fəthetmişdilər. Səlcuqlar bu döyüşdən bir ay sonra Toğrul bəyin istəyi ilə böyük bir qurultay keçirmişdilər. Burada Səlcuqlar yeni əraziləri ələ keçirməyi, xüsusilə qərbə və şərqə yeni səfərlərə çıxmağı qərarı almışdılar. Qurultayda Toğrul bəy sultan elan olunmuşdu, daha sonra Səlcuq dövlətinin paytaxtı Rey şəhərinə köçürülmüşdü. Haqqında bəhs olunan qurultay hansı şəhərdə keçirilmişdir? Cavab Mərv şəhərində. Toğrul bəyin yürüşləri yaxın məsafədən idarə etmək üçün həyata keçirdiyi inzibati tədbiri qeyd edin, paytaxtı Rey şəhərinə köçürmüşdür. Haqqında bəhs olunan qurultayda alınmış qərara əsasən Səlcuqların yürüş etdiyi ərazilərdən üçünün adını yazın. Bizans, Cənubi Qafqaz, Azərbaycan, Şirvanşahlar, Rəvvadilər, Şəddadilər, İran ərazisi, Abbasilər xilafəti və ya Bağdad ərazilərinə Səlcuqlar yürüş etmişdir.